Şöyle İsmət bəy, biz bayaqdan danışırıq. Bir dəfə də görüşümüz oldu bizim. Həqiqətən çox şad oldum sizi tanımağa. İndi bu günlərin biz danışacağıq rəssamlıq karyerasından, sizin işinizdən. Mən indi səmimi podkast boyunca da fikirlərimi bildirəcəm. Öncə də onsuz da sizə demişdim bu mövzu ilə bağlı mənim fikirlərimi dəyişdiniz. Amma başlamamışdan öncə bir özünüzü təqdim eləyərdiniz zəhmət olmasa, ondan sonra biz keçək əsas məsələlərə. Təşəkkür edirəm Orxan bəy dəvətiniz üçün, minnətdaram. Düşünürəm və əminəm ki, bu podkastımız bizi izləyən izləyicilər tərəfindən onlar üçün çox maraqla qarşılanacaq və onlar üçün çox faydalı olacaq. Əsas məqsədim onlara faydalı bilgilər verməkdir və ümidvaram ki, bizim bu söhbətimiz hər kəs üçün çox faydalı şəkildə uğurlanacaq. İnanırıq, çox sağ olun. Deməli, mən İsmət, 26 yaşım var, rəssamam. Özüm Şəmkir şəhərində böyümüşəm, orada doğulmuşam, orta məktəbi orada bitirmişəm. Bakalavra Bakıdağ Universitetinə daxil olmuşam, 4 il Tarix fakültəsində oxumuşam. Ondan sonra 2 il İqtisad Universitetində oxumuşam, Biznesin təşkili və idarə edilməsi fakültəsində. İndi hər kəs üçün maraqlı ola bilər, biznes, idarə edilməsi hara, tarix hara, rəssamlıq hara. Bəli, bu belədir, heç bir rəssamlıq təhsilim yoxdur. Heç kəsdən fərdi və individual şəkildə rəssamlıq tədrisi almamışam. Sırf onlayn şəkildə özüm self-taught, necə deyirlər, öyrənmişəm. Və hal-hazırda da 2021-ci ilin oktyabrında Artmaniya Akademiya adında bir rəssamlıq kursunu təsis elədik və hal-hazırda da fəaliyyətdədir. Amma siz uşaqlıqdan çünki bu sənətdir də, yəni yaradıcılıqdır. Rəssamlıq məşğul. Çünki insanları çaşdırmasın da, keçinlə məşğul olmamız, uşaqlıqdan məşğul olmamısınız. Lap yaxşı İsmət bəy. Biz belə sizdən görüşəndən sonra qərar verdik ki, çünki bu podkast layihə deyil də, yəni mən bir hobbi olaraq apardım. Çünki mənə maraqlı olur ki, sizin kimi insanlarla tanış olduqdan sonra siz gələsiniz bir təcrübənizi paylaşasınız. Amma həqiqətən mənim fikrimi dəyişdiniz rəssamla bağlı, tam səmimi deyirəm. Bunu keçən dəfə görüşəndə dedim. İndi mənə maraqlıdır ki, indi siz bizim o öz dostcasına danışdıqlarımızı indi burada səmimi danışasınız ki, bugünkü rəssamlıq vəziyyəti, ümumiyyətlə durum Azərbaycanda necədir və biz nə edə bilərik və siz həmçinin nə edirsiniz? Bir ekosistem kimi baxsaq da məsələn. Dediyim kimi, uşaqlıqdan zaten rəssamlıqla məşğulam. Açığı heç vaxt düşünməzdim ki, insanların rəssamlığa bu qədər böyük marağı var. Hal-hazırda 3 il, 4 aydır ki, biz artıq rəssamlıq kursu təsis eləmişik və orada minlərlə tələbəyə dərs demişik. Bunlardan çıxardığımız orta statistik nəticəyə görə artıq görürük ki, 7-dən 70-ə hər kəs, bir çox kəs rəssamlığı öyrənmək istəyir. Fərqli yaş qruplarına aid, fərqli peşələrə, fərqli ixtisaslara aid şəxslər rəssamlığı öyrənmək istəyir. Fərqli kütlələrdə bu sənətə maraq artıb, uşaqlardan tutmuş böyüklərə qədər. Ondan savayı, məsələn, işin qazanc tərəfindən baxsaq, hal-hazırda Bakıda yaşayış obyektlərində, dövlət müəssisələrində və yaxud da evlərdə dekorasiya formatlı əsərlərə ehtiyac var. Onlar bunu etdikcə artır da tələbat olar. Artır, bəli, tələbat artır və burada rəssamların şansı da çoxalır. Yaxşı bir rəssam həqiqətən yaxşı bir sifarişlər götürüb yaxşı bir gəlir əldə edə bilər. Deməli, kifayət qədər potensial var. Okey, əla. İndi o zaman gəlin belə konkretləşdirək də. Misal üçün, bu elə bir şeydir ki, biz karyera tərəfdən baxsaq, mən qərar verirəm, rəssam olacağım deyil də. Burada mən belə başa düşürəm ki, bir kreativlik olmalıdır, bir istedad olmalıdır da. İndi mən bunu belə başa düşürəm. Bu həqiqətən belədirmi? Siz çünki belə başa düşürəm, siz keçən dəfə də demişdiniz ki, yox, biz istəsək bunu öyrənə bilərik. Yoxsa bu öyrənilən bir şeydirmi? Əslində burada biraz qismən fikir ayrılığı var. Bir çox insan deyir ki, rəssamlıq anadan gəlmədir, rəssamlıq irsidir. Bəzi şəxslər deyir ki, rəssamlıq anadan gəlmə deyil. Məsələn, mənim ailəmdə heç kəs rəssam deyil, qohumlarımda heç kəs rəssam deyil. Ümumiyyətlə, uzaqdan belə olsa heç bir rəssam qohumum olmayıb, mühitimdə rəssam olmayıb, amma mən rəssam olmuşam. O deməkdir ki, rəssamlıq irsi deyil, rəssamlıq sonradan öyrənilə bilən bir şeydir. Ümumiyyətlə, belə bir deyəm var ki, istedad və yaradıcılıq deyilən bir şey yoxdur. İstedadlı və yaradıcı olmaq üçün edilməsi gerəkən şeylər vardır. Yəni, bir insan yetərincə bir işin üzərində əziyyət çəkərək, onu praktiki olaraq vərdiş halına salıb, o bazarğa sahib ola bilər. Yəni, düşünürəm ki, rəssamlıq irsi deyil, rəssamlıq anadan gəlmə deyil ki, belə olsaydı bu ədalətsizlik olardı, düşünürəm ki,
Çünki elə şəxslər var ki, həqiqətən onların çox böyük arzusudur rəssam olmaq, amma düşünürlər ki, mən rəssam ola bilməyəcəm. Niyə? Özlərini belə inandırırlar. Ki, məndən rəssam olmaz, məndə irsi deyil, məndə anadan gəlmə deyil, mən heç vaxt rəssamlıqla məşğul olam. Çox mən də elə düşünmüşəm. Mən elə düşünürəm. Ciddi deyil də yəni. Ümumiyyətlə rəssamlığı dərindən öyrənmək istəyən bir şəxs insanı 5 mərhələdə məsələn təsvir edə bilərəm. Birinci mərhələdə fərqi yoxdur, rəssamlıq olsun və yaxud da hər hansı bir ixtisas, hər hansı bir peşə olsun. Yaradıcılıq sahəsində. Yaradıcılıq sahəsində söhbət gedir, bəli. Bunu öyrənmək istəyən şəxs birinci mərhələdə hər şey mümkün olduğuna inanmalıdır. Yəni bir insan hər şey mümkün olduğuna inanmırsa, bu onda tərəddüd yaradır. Görəsən mən bunu çəkə bilərəmmi? Görəsən məndə bu alınarmı? Görəsən mən bunu yarada biləcəmmi və s. Demək xəyal dünyası zəngin olur da. Xəyal dünyası zəngin olur. Bəli. Birinci mümkün olduğuna inanmalıdır. Bu mümkün olduğuna inanmamaq onda tərəddüd hissinə gətirib çıxarır. Tərəddüd qərarsızlığa gətirib çıxardığı üçün və bu qərarsızlıq aşırı sürətdə çox davam elədiyi üçün bu heç cür rəssamlığa başlaya bilmir. İkinci mərhələdə artıq hər şey mümkündür, anlayıram. Amma necə sualına cavab axtarır. Yəni artıq mümkün olduğunu anlayır. Bilir ki, bu rəssamlığı öyrənə bilər. Yəni, bu insan rəssamlığı sıfırdan mənimsəyə bilər, heç bir bacarığı olmasa belə. Başlayır araşdırmağa, necə öyrənə bilərəm, hardan başlaya bilərəm, necə başlaya bilərəm, kimə müraciət edə bilərəm. Üçüncü mərhələdə həqiqətən istəyir və başlayır. Dördüncü mərhələdə artıq işə düşür davamlılıq, inadkarlıq. 90% insan bu mərhələni keçə bilmir. Bu bir çox peşədə belədir. Yerdə qalan 10% insan 5-ci mərhələni görür və o mərhələdə bu ifadəni işlədir ki, həqiqətən bu qədər də bəsit imiş. Onda biz konkretləşdirsək, deməli təxəyyül dünya zəngin olur və bu davamlı biz bunu inkişaf etdirməliyik. Amma burada bir dənə məsələ var idi. Hətta mən dedim, siz mənim fikrimi, yanaşmamı dəyişdiniz. Çünki biz bir şey görürüksə, buradan qazanc əldə etməliyik. Hobbi kimi ola bilər, bu ayrı bir məsələdir. Amma peşəkar bir professional bir karyer olaraq deyiriksə, fəaliyyət olaraq deyiriksə. Yaxşı, o zaman belə bir sual yaranır ki, bunlar irəlilədiyi zaman ola bilərmi ki, o perspektivi, o bazarı, o vizyonu görmürlər? Ki, nə qədər yaradıcı olursa olsun da, yəni bu biraz işin başqa tərəfləridir. Ondan qaynaqlana bilərmi? Yəni səbəblər burada nədir? Ola bilər yeni formalaşırıq ölkə olaraq. İndi biz Azərbaycandan danışırıq da təbii ki. Yaşı gəlir edilməsinin səbəbi nə olar? Yox, mən demirəm odur. Yəni ola bilsin ki, ehtimal edirəm ki, ondan biri. Yetərsizlik də çox səbəblər ola bilər də təbii ki. Mənim də əlimdə bir statistika yoxdur. İndi siz bu işin içindəsiniz də. Nə ola bilər məsələn, onları deyə bilər. Bayaqki fikrinizlə tamamilə razılaşıram Orxan bəy. Hobbi kimi məşğul ola bilərik bundan. Amma mənim hardasa uşaqlıqdan bu yana necə deyirlər, qulağıma sırğaladığım bir söz var ki, bir işlə əgər pul qazanmırsansa və onunla hobbi kimi məşğul olursansa, olma, məşğul olma. Yəni hobbi kimi məşğul olduğun bir işlə pul qazanmalısan. Fərq yoxdur, hobbi kimi məşğul olsan da. Və mən rəssamlığa hobbi kimi başlamışam və açığı buradan pul qazanmaq haqqında heç vaxt düşünməmişəm və fikirləşməmişəm. Elə bir ağlıma gəlməyəcək ideyalar, ağlıma gəlməyəcək şeylər yaşamışam. Sırf hobbi kimi rəssamlığa başlamaqla. Yəni məsələn, qazanc baxımından da, mövqe baxımından. Məsələn, hardasa 5-ci, 6-cı sinifdə oxuyurdum. Başıma gələn bir hadisəni danışacağam. Bizi Gənclər Mərkəzinə aparmışdılar. Məşhur bir rəssamın sərgisi idi, Avropalı bir rəssam. Və mən həmin sərgidə iştirak elədim. Divarda bir əsər asılmışdı və altda da qiyməti yazılmışdı. Qiymət hardasa $30.000 civarı idi, səhv eləmirəmsə. Mən orada bir-iki şəxsə sual verdim ki, yəni bu əsərin nəyinə $30.000 verirlər görəsən? Yəni $30.000 əsər deyil axı. Elə fikirləşirdim, o tip fikirləşirdim. Həmin rəssam mənə yaxınlaşıb dedi ki, sən bu əsərin qiymətinin $30.000 olmağını ancaq böyüyüb yaxşı bir rəssam olandan sonra başa düşə bilərsən. Bugün düşünürəm ki, həmin mövqedəyəm, ən azından belə inanıram və dərk edirəm ki, niyə o əsərin qiyməti $30.000 idi. Və niyə elə idi? burada artıq fərqli yanaşmalar var. İlk növbədə nə idi maraq? Əsər nə idi? Nədən ibarət idi yəni? Əsər abstrakt idi. Abstrakt tipli bir əsər idi. Yəni burada da bu cür yanaşıram. Necə ki, ilk növbədə bir investor, bir şəxsin, bir kəsin işinə yox, özünə yatırım eləyir. Müştəri də birinci rəssamın əsərinə yox, rəssamın özünə yatırım eləyir.
Yəni müştəri baxır ilk növbədə bu rəssamın əsərinə, arxdakı motivlərə, burada hansı nüanslara toxunmaq istəyib, burada hansı ideyanı ortaya çıxarmaq istəyib və yaxud da bu rəssam kimdir, bu rəssam hansı mövqeyə sahibdir və ona uyğun da təbii ki bir qiymət ortaya çıxır. Deməli, zər qədini zər gələ bilər misal kimi də, yəni belə daha konkretləşdirsək. Okay, amma bir dənə o suala cavab almaq istəyirəm. Yəni çünki siz praktik olaraq işin içərisindəsiniz də bu insanlara, şəxslərə dəstək verirsiniz, yəni bir akademiyaçı olaraq. Mən o maraqlıdır ki, burada hansı səbəblər var ki, konkret olaraq əgər görmüsünüzsə, müşahidə eləmisinizsə ki, onlar yolu yarımçıq saxlayırlar. Məsələn, deyək ki, yetərsizlik, qazanc azlığı, özgüvənsizlik və ya nə bilim, dediyim kimi vizyon yoxdur. Xan bəy, siz dediyiniz bütün faktorlar hamısı onun içərisindədir. Bunlar razıyam. Amma biraz əvvəl vurğuladığım kimi əsas şəxslər ilişib qalırlar 4-cü mərhələdə. Davamlılıq və inadkarlıqda. Yəni məsələn, bir şəxs gəlir və deyir ki, mən rəssamlıq öyrənmək istəyirəm. Ümumiyyətlə bir həvəskardır. Rəssamlığın sirlərinə dərin şəkildə hakim olmaq istəyir. Onun böyük arzusudur, buna pul qazanmaq istəyir və yaxud da relaxing üçün işləmək istəyir. Təbii ki, bunu öyrənmək mümkündür. Amma o bəzi şeyləri gözə almalıdır. Bir müddət özünü rəssamlığa həsr eləməlidir. Hər gün disiplinli şəkildə ən azından 2 saat, 3 saat rəssamlıqla məşğul olmalıdır. Əlində qələm olmalıdır, fırça olmalıdır ki, artıq onda hissə-hissə yaradıcılıq formalaşsın. Təbii ki, rəssamlıqda belə bir deyim də var ki, qaranlıq otaqda qalan bir tablo, bir əsər heç kimə lazım deyil. Yaxşı bir rəssam olmaqdan savayı, yaxşı bir satış mütəxəssisi olmaq lazımdır. Yaxşı bir marketoloq da olmaq lazımdır. Yəni, rəssam ilk növbədə əsərlərindən əvvəl, necə deyirlər, öz ideyasını, özünü satmağa bacarmalıdır. Bəli. Təəssüf ki, bunu hər kəs eləyə bilmir. Yəni, bəsit bir şeydir, öyrənilə bilən bir şeydir. Sadəcə burada əziyyət var. Çox insan o əziyyətə qatlaşmaq istəmir. Çox insan o komfort zonasından çıxmaq istəmir. Buna görə də artıq bir hissədə dayanıb ilişib qalırlar və zamanəni günahlandırırlar, mühiti günahlandırırlar və yaxud da şəraiti günahlandırırlar. Hər şey düşünürəm ki, %99% insanın özünə asılıdır. Qəşəng. Onda gəlin mən sizə bir dənə konkret sual verim də. Mən konkret ona cavab almaq istəyirəm. Mən çünki praktika insanıyam da. Bax, düşünək ki, sizə keçən dəfə də demişdim danışanda ki, keçən dəfə deyirəm, yəni biz görüşmüşük. Çünki açığı dostlar da deyim, mənim rəssamlıqla bağlı fikirlərim elə olmayıb da, yəni yanaşmamı İsmət bəy dəyişdi. Məsələn, mənə deyək ki, bir 100 nəfər müraciət elədi. Konkret olaraq. 100 nəfərdən mən rəssamlıq, onların karyerasını planlayırıq. Bu 100 nəfər üçün mən planlayarkən, ümumiyyətlə mənim iş prinsipim budur ki, bu adam bu sahədən nə qədər pul qazana bilər. Bizim ölçü meyarlarımız var. Həm performans ölçüm dəyərləndirməsi var. Həmçinin də bir də sahənin ümumilikdə axın istiqamət var da. Məsəl üçün dövriyyə nə qədər bu sahədə var, nə qədər inkişaf tempi var və bu adam buradan nə qədər pay götürə bilər, necədir? Yəni burada standart bildiyiniz vakansiyalar, aşağı-yuxarı məlumatınız var da. Vakansiya kimi deyir ki, məsəl üçün burada data analitikdə 900 manat çıxıb 900 manat alacaq. Xeyr, burada başqa mexanizmlər var, biz onu işləyirik. İndi o 100 nəfər üçün, özdə bu fərdi bir sahədir də, solo bir sahədir. Bu 100 nəfər üçün bazar dəyərini çıxarsaq, hansı levela, səviyyə qaldırsaq, hərəsi üçün aylıq minimum 4000, 5000 qazanmaq, 4000, 5000 nə deməkdir? Aşağı dövrü olaraq bir 500-600 min artması deməkdir də. Mövcud sizin kimlər bazarda qalır yenə də, mövqeyiniz var, okeydir. Biz 100 nəfər oyunçu daxil edirik. Mümkün olarmı? Belə bir şey realdırmı? Və bunu etsək, deyək ki, marketinq, satış mexanizmləri bunlar öz yerində. Hansı mexanizmlər var ki, bax elə baxan insanlar da görsün, dəyərləndirsin də, bir növ ideya verin onlara da, bir növ strategiya verin. Ki, hansı mexanizmlər var ki, o pulu orada... Əla, çox maraqlı bir sual. Belə deyərdim, əslində rəssamın müştəri axtarmağına ehtiyac yoxdur. Mən belə düşünürəm. Çünki illərlə artıq bu işin satış tərəfindən məşğulam, yüzlərlə əsər qəbul eləmişəm, sifariş çatdırmışam, bir çox işlər görmüşəm və müştərilərin azdan çoxdan psixologiyasını bilirəm. Bir rəssamın müştəri axtarmağına ehtiyac yoxdur. Rəssam özünü elə bir mövqedə saxlamalıdır ki, müştəri gəlib onu tapsın. Və bunu da hər bir rəssam eləyə bilmir. Məsələ arasındadır. İnandırım, məsələn, Azərbaycanın ucqar rayonlarında, ucqar kəndlərində elə bir rəssamlar tanıyıram ki, gənc yaşdır.
18, 19, 20 yaşdır. Bunlar elə böyük bir potensiala malikdirlər ki, elə bir əsərlər çəkirlər ki, oturub dağın ətəyində etüdlər edirlər, çayın qırağında etüdlər edirlər. Sadəcə özlərini göstərə bilmirlər. Halbuki mən tanıdığım bəzi müştərilərdən bir neçəsi həmin rəssamların əsərlərini görsə mütləq ki, onu alacaq. Bu cür düşünürəm. Yəni rəssam bir ilk növbədə özünü tanınır hala gətirməlidir. Rəssam özünü müştərilərə tanıtmalıdır. Və bunu eləyəndən sonra zaten onun gəliri çoxalır. Deməkdə konkretləşdirsək, networking, branding deyə bilərik, konkretləşdirsək. Okay. Bu kifayət eləyəcək o zaman? Bu kifayət ondan sonra rəssamın fərqli bir tərzi olmalıdır. Yaxşı. Onda bir dənə sual daha da konkretləşdirəcək. Hansı model olacaq da? Yalnız əsərlərini satmaqmı? Yəni o tutaq ki, əsərini satacaq 10 minə deyək ki də bir dənə məsələn qəşəng bir abstrakt bir əsər yaradacaq, satacaq. Bu 10 min üçün bu müəyyən bir auditoriya çıxmalıdır. Bu auditoriya hansı formada networkinglə edəcək, yoxsa model yalnız bunu təklif edirsiniz? Başqa hansı modellər var? Yoxsa bayaq açılışda dediniz ki, girişdə başqa nüansları qeyd elədiniz. Mənim yanaşmam bu cürdür. Rəssam ilk növbədə, ilk satışlara başlayanda, yəni amatör bir rəssam yavaş-yavaş peşəkarlığa doğru gedirsə, təbii ki, buradan gəlir əldə etməlidir. İlk gəlirləri portret sifarişlərindən qəbul edir. Yəni qara qələmlə A4 vərəqində və yaxud da A3 vərəqində xırda-xırda portretlər çəkir. Məsələn, satır birində 100 manatdan, 200 manatdan və s. Aylıq müəyyən bir dövrə edir. Təbii ki, bir müddətdən sonra bununla qaynaq olmursa və daha yaxşılarını istəyirsə, yağlı boya tablolarıdır və yaxud da daha böyük tablolar, sifarişlər əldə edib bunları sata bilər. Ondan savaya sənətdə aerografiya adlanan bir termin var. Aerografiya sırf yaşayış obyektlərində, ondan sonra dövlət müəssisələrində, evlərdə divar rəsmlərinin çəkilməsidir. Burada artıq daha böyük maliyyə əldə edə bilər rəssam. Çünki həm tələbat daha çoxdur, həm də gəliri daha yüksəkdir digərlərə nisbətən. Hal-hazırda ən çox gəlir elə demək olar ki, aerografiyadandır, divar rəsmlərindəndir, sırf müştəri sifarişlərindəndir. Yox, əgər rəssam yüksək qiymətdə bir əsər satmaq istəyirsə, ona artıq düşünürəm ki, illər lazımdır. Çünki bir müştəri bir rəssamın əsərini niyə alsın və yaxud da niyə ona 10 minlərlə pul versin, ödəniş eləsin. O rəssamın fərqli bir tərzi olmalıdır, o rəssamın fərqli bir yaradıcılığı olmalıdır və o yaradıcılığa çatmaq üçün də müəyyən müddət praktikadan keçməlidir, öz tərzini formalaşdırmalıdır. Yəni, bir çox belə gəlir modelləri var. Aydındır. Amma siz bu məqama toxundunuz, amma məsələn belə bir şey var da, özünüz də bilirsiniz. Təklif, mövcud tələbat, bir də təklif edib tələbat yaratmaq. Mən belə başa düşdüm ki, burada daha çox təklif edib tələbat yaratmaqdır. Mən əslində bayaq 100 nəfər sualını verəndə, mən o bilirəm, o bahalı, indi onlar bir qrup şəxslərdir, deyək ki, oliqarxdır, müəyyən imkanlı şəxslərdir. Onlar çox deyil də, məsələ budur. Onlar çox sifarişlər verə bilərlər, bu ayrı bir məsələ. Onlar amma yəqin ki, bunlar loyal şəxslərdir və konkret adamların işləri, bu realdır. Amma biz bu digər insanlar üçün də, deyək ki, orta kateqoriya üçün, istedadlı insanlar üçün mexanizmlər yaratmamız lazımdır ki, siz mütəxəssis kimi təklif edə bilərsiniz ki, bu sizin öhdəliyinizdə elə soruşuruq, müzakirə edirik. Məsələn, deyirsiniz, divar rəsmləri, misal məsələsi də. Məsələn, mənim ofisim var, deyək ki, məndə necə bir inandırmanız lazımdır ki, sizi tanımıram da, deyək ki, siz düşünək də, mənə bu necə təsir edəcək, bunu gətirib etsin. Deyək ki, mən aşağı-yuxarı, mən divara nəsə etmək istəyirəm, nə bilim, nəsə stent qoy, nəsə bir şey qoyacam, ən azından bir neçə 100 manat xərcləyəcəm də. Onu da üzərinə biraz edirəm və həmin şəxs gəlir və gəlir nəsə edir. Zaten məsələ budur. Niyə daha çox tələb yaratmalıyıq? Çünki tələbi necə yaratılır? Sənət emosiyalar üzərində qurulur da. Yəni bu hazır bir məhsul deyil ki, müştəri yaxınlaşsın, öz ehtiyacını ödəsin, onu alsın, çıxsın. Bu emosiyalardır. Rəssam müştərinin emosiyalarına toxunmalıdır. Və müştərinin emosiyalarına toxunduğun zaman hətta onun istəmədiyi bir şeyi belə ona satmaq mümkündür. Təbii ki, bunda yolları var. İndi bunu xırda-xırda desək uzun çəkəcək. Onda bir məsələ çıxırdı ortaya burada. Deməli, bir rəssamın dünya görüşü, təxəyyül qabiliyyəti çox zəngin olmalıdır ki, məsələn, deyək ki, mən karyera mütəxəssisiyəm, şirkətim var bu istiqamətdə. Bu insan gəlir mənə təklif edir ki, bax bunları etsən, sənin müştəri bazana, bu sistemlər çox ciddi təsir göstərir. Düz anladım da sizi. Bunları bilməsi və etməsi lazımdır. Deməli, indi
bir rəssam üçün dünya görüşü məsələsi ortaya çıxır. Zənginliyi davamlıdır və bu da getdikcə də artmalıdır. Zəngin rəssamlar sayıca az olub. Niyə Pablo Picasso milyonçu idi məsələn, Salvador Dali milyonçu idi. Onun dövründə yaşayan, ondan da bazarlıqlı olan rəssamlar var idi. Onlar qədər zəngin deyildilər. Burada artıq işin yaradıcılıq tərəfi var. Salvador Dali çünki sürrealizmi yaratdı. Pablo Picasso kubizmi yaratdı. Hər bir şeyin, hər bir yeni bir tərzin, yeni bir başlanğıcın əsasını qoydular. Və buna fərqli yaratdıqları üçün, məsələn, Van Gogh dövründə hər kəs Van Goghu lağa qoyurdu ki, bu nədə əsərlər çəkirsən. Çünki Van Goghun yaşadığı dövrdə realizm daha üst səviyyədə idi. İnsanlar daha çox realizmə maraq göstərirdilər. Amma Van Gogh sırf realizmdən uzaq, ağlına gələcək tərzdə fırça zərbələrindən istifadə edir, əsərlər yaradırdı. Və heç kəs tərəfindən maraqla qarşılanmırdı. Amma bugün Van Gogh bəlkə dünyada tanınan, ən çox tanınan bir rəssamdır. Azərbaycanlılardan kimsə olub nəsə bir yaratsınlar bir şey, yeni bir şey gətirsinlər? Olub, əlbəttə. Azərbaycandan çox rəssamlar var. Hal-hazırda Azərbaycanda yaşayan. Fərqli yaradan. Sırf fərqli yaradan məsələn Sakit Məmmədov bizim xalq rəssamımız. Opalizmin banisidir. Opalizm. Bəli, opal daşlarından götürülüb adı. Sırf rəngli stildə, rəngli bir üslubda çəkilən rəsm əsərlərdir. Opalizmin banisidir Sakit Məmmədov. Bu fərqli yaratdığı üçün məsələn nəinki Azərbaycanda, bütün Avropada, qərb ölkələrində tanınan bir rəssamdır. Möhtəşəm. Möhtəşəm, möhtəşəm. Sevindim həqiqətən. Düz tanıyıram, amma bilmirdim bu məsələni. Super. İndi mən biraz dərdim karyera tərəfdən. Ona görə o tərəfdən sualı verirəm. Amma belə bəlkə ola bilər ki, mən açıq o sahəni səmimi deyim ki, çox demək olar ki, orada hər hansı bir karyera planlaması da etməmişəm. Ümumiyyətlə o sahə mənim üçün belə Azərbaycan reallığında belə qeyri-müəyyən olubdur. İndi də görünən olur ki, düzdür, inanıram o temp artacaq. Çünki bilirsiniz, bunlar hamısı əhalinin, insanlarımızın iqtisadi səviyyəsinə çox təsir göstərən faktordur. İnsanlar bir rahat bir səviyyəyə gəlməlidir ki, o təhlükəsiz zonaya çıxmalıdır, özünü rahat təmin eləməlidir. Ondan sonra belə bir şeylər haqqında düşünsün. Özünüz bunları, detalları bilirsiniz. Nə maşallah indi insanlarımız inkişaf eləyir. Düşünürəm ki, getdikcə daha çox artacaq. Həqiqətən sənətin çox psixoloji, digər aspektlərin çox müsbət təsiri var. Elə mən sualımı bu istiqamətdə vermək istəyirəm ki, məsələn, bir psixoloqa gedirsən və ya hansı bir açırsan, internetdə nəsə oxuyursan ki, göstərirlər ki, get sənətlə məşğul ol, çox sakitləşdirir, müsbət təsirini göstərir. Bax, bu aspektdə var ki, mən indi yenə də bunun qazanc mexanizmi olaraq deməyəcəm artıq ki, qazanc mexanizmlərindən biridir ki, nəsə edə bilərlər. Yox, o mənada yox. Amma hər halda sizin akademiyazda gələn şəxslərin hamısı onu öyrənmək üçün, professional öyrənmək üçün gəlmir də. Rahatlatmaq üçün gəlir. Bax, o sənətin mənə maraqlıdır ki, o necə spesifik təsirləri göstərir ki, hətta bir psixoloqu belə əvəz eləyə bilər, insan sakitləşdirə bilir. Tamam, orada belə baxanda insan özünü ifadə eləyir, yaradırsan, nəsə ortaya qoyursan, amma nədir orada onun o elementləri? Elə olur ki, gecə yuxudan durursan, ilham gəlir, oturub rəsm çəkirsən. Çox qəribə bir hissdir. Rəssamlıqla məşğul olan şəxs bunu daha yaxşı anlayır, təbii ki. Bir kətan qarşısında oturan zaman və yaxud da bir vərəq qarşısında oturan zaman əlində bir vərəq, əlində bir qələm, əlində bir fırça, zehin tamamilə ətraf mühitdən qopur. Sən tamamilə fokuslanırsan kətana, sən tamamilə fokuslanırsan rənglərin fəlsəfəsinə, bir növ harmoniyaya qapılırsan. Bu səni uzaqlaşdırır mühitdən, özünü daha rahat hiss edirsən, özünü daha xoşbəxt hiss edirsən, özünü daha relaks hiss edirsən. Buna görə də psixoloqlar düşünürəm ki, ən çox rəssamlığı, bir də ki, fortepianonu məsləhət görürlər. Məsələn, mən özüm rəssam olmasaydım, bəlkə pianist olardım. Mənim uşaqlıqdan ən böyük arzularımdan biri olub. Amma rəssamlığı seçmişəm. Amma belə bir məqam da var ki, burada, Orxan bəy, ilk başlarda həvəskar şəkildə rəssamlığa başlayırsansa, bu sənə həzz verəcək.
Amma bir müddətdən sonra artıq peşəkarcasına bunu öyrənmək istəyirsənsə, artıq çevrilir stresə. Peşəkarcasını öyrənəndə? Bəli, artıq katan qarşısında oturanda, biraz qəribə səslənə bilər, amma həqiqətən belədir. Katan qarşısında oturanda artıq əvvəlcə sadə işlər sənə həzz verirdisə, məsələn, artıq onlar sənə çox bəsit göründüyü üçün sən daha çətin öyrənmək istəyirsən. Təbii ki, daha çətinə alışmaq üçün, daha çətin öyrənmək üçün daha çox effort tələb olunur. Sən daha çox cəhd etməlisən, daha çox işləməlisən, daha çox haşir-nəşir olmalısan, necə deyirlər. Bir müddət onda öyrənəndən sonra artıq sən daha çətinə keçmək istəyirsən. Çox belə üst səviyyədə hard görünən işlərə keçmək istəyirsən, onları öyrənmək istəyirsən. O daha çox stresə gətirib çıxarır. Məsuliyyət olaraq ki, məsələn, tutaq ki, kimsə sifariş verir o mənada yoxsa? Ümumiyyətlə. Təbii ki, burada indi əsas məqsəd bir çox kəs üçün, yəni bizi izləyən şəxslərdən düşünürəm ki, məqsəd zaten buradan gəlir əldə etməkdir. Yəni rəssamlıqla məşğul olmaq istəyən bir şəxs məqsədi gəlir əldə etməkdir. 90% deyərdim. Yox, sən əgər sırf bütün həyatını yaradıcılığa sərf edirsənsə, o başqa məsələ. Artıq istədiyin bir şeyi çəkə bilərsən. Yəni rəssamlıq ümumiyyətlə rəsm universal bir anlayışdır. Baxır, sən nə öyrənmək istəyirsən? Qara qələm öyrənmək istəyirsən, yağlı boya üzərindən getmək istəyirsən, yoxsa divar rəsmlərimi işləyəcəksən və yaxud da sən oturub ancaq janrlara keçirsən, portretmi işləyəcəksən, peyzajmı işləyəcəksən və hər rəssam bir janr, bir üslub üzərindən tanınır. Məsələn, mənim uşaqlıqdan ən böyük həvəsim, mənə stimul verən, mənə ilham verən peyzaj janrında olan yağlı boya əsərlər olub. O qədər üzərində işləmişəm ki, məsələn, heç bir bacarığım olmadan, heç kəsin mənə dəstəyi olmadan, heç bir mənbə olmadan, mən artıq kimsə mənə gəlib göstərəndə ki, bax, bu cür çəkilir. Mən onu o qədər praktik eləmişdim ki, artıq bu mənə çox sadə görünürdü. Və mən peyzaj üzərindən ustalaşmışam. Mənim ən çox sevdiyim və ən çox çəkdiyim əsərlər peyzaj janrında olan əsərlərdir. Amma portret də çəkirəm təbii ki, digər janrlar üzərindən əsərlər də çəkirəm. Yəni rəssam hamısına eyni anda fokuslandığı zaman tam uğur əldə edə bilmir. Mütləq ki, bir yerdən sonra bir istiqamətə fokuslanmalıdır. Bir janra. Əla, qəşəng. Bir dənə belə sual verim, indi bunu lap paylaşaq. Mənim maraq ki, o bəzən filmlərdə falan olur, şəxs belə dayanır, çəkirlər. O şəkildə elə sadə başa gələn bir şeydir, yoxsa? Mümkündür, onu natural şəklində canlı. Yəni qısa zamanda mümkündür, bir adam belə dayanır, 2 saat, 3 saat. 5 dəqiqə də mümkündür. 5 dəqiqə? 15 dəqiqə çəkmək üçün 500 saat sərf etmək lazımdır. Onu öyrənmək üçün, ona yetişmək üçün. Azərbaycanda toy, evlilik, tanışlıq, bütün bildiyiniz məsələ. Hamısında da bilirsiniz ki, maşallah da xanımlarımız da hədiyyələr olur, qarşılıqlı nəsə hədiyyələşmələr olur. Bax, elə burada bir digər bayramlarda həmçinin də yaxşı bir tələbat yaratmaq olar. Məsələn, şəxsən mənim özüm orada çox əziyyət çəkmişəm də o hissədə. Adi bir Novruz bayramıdır da bizim, məsələn, nəsə hədiyyə verir, simvolik bir şey verməksən, nə verirsən, düşürsən, qarsan bir qədər. Və ya birinin ad günüdür, daha necə etmək olar da. Amma bizdə bu formalaşmır mədəniyyət kimi də. Razılaşaq ki, formalaşmayıbdır. Bax, belə bunu mədəniyyətə bir dəyərə çevirmək olar da, yaratmaq olar. Bu mənim gördüyüm yanaşmadır. Mən təbii ki, burada obyektiv deyiləm, bəlkə heç tələbatlı olmayıb. Mənim kimi nə qədər düşünən insan ola bilər, buna da əmin deyiləm. Amma hər bir halda düşünürəm ki, bir tələbat yaratmaq olar, bir fərqli yaratmaq olar. İndi mən filmlərdə falan görmüşəm də, indi başqa ölkələrdə ki, olur bir-birlərinə qarşı nəsə bir müəyyən jestlər, nəsə bir müəyyən yuxarı kateqoriyada olan insanlar bunu edirlər. Nə düşünürəm ki, bəlkə indi müəyyən edənlər var Azərbaycanda bunu, yenə dediyim kimi məlumatlı deyiləm. Bunu formalaşdırmaq olar, bunu yaratmaq olar. Hə. Çünki orada bir simvolika var da, məna var da. Sonra deyək ki, birinin, mən karyera sahəsində çalışıram, biri mənə bir şey hədiyyə eləmək istəyir, mənə məsələn, Phoenix quşunu hədiyyə eləyə bilər, məsəl üçün də, yəni qəşəng yarada bilər onu, sıfırdan neçə bir şeylə. Yəni, belə bu kimi nüanslar deyirəm ki, bax, bunu tələbat yaratmaq lazımdır ki, bu da nədən keçir, yolu haradan keçir, sizin deyim ki, satış, marketinq, göstərmək, networking, tanıtmaq. Deməli, bu adamlar özlərini təqdim etməyi öyrənməlidirlər, deməli, yanaşmaları öyrənməlidirlər. Amma sizin sahədə indi mən ora gəlmək istəyirəm ki, çox insanlar, yaradıcı insanlar introvert olurlar. Yəqin ki, mənlə onda razılaşarsınız da. İndi bu introvertlik məsələsi
normaldırmı? Yəni biz onu inkişaf etdirməməliyik. Bu adamların bir menecer olmalıdır məsəl üçün. Bax burada mexanizm olaraq biz onların üzərinə yüklənməyək də nə edə bilərik? Burada nə düşünürsüz? Mən tanıdığım adamlar var ki, divar filan dediniz, çox qəşəng edirlər. Yəni yaxşı satış qabiliyyətləri var, əlaqələri var. Bir neçə nəfər var. Belə şəxsən tanıdıqlarım da var və ya belə qiyabi tanıdıqlarım da var. Bilmirəm nə qədər qazanırlar necə olur, amma normal var da, işləri var. O tərəfdən baxanda yəni. Sizdən tamamilə razıyam. Orxan bəy. Avropada bu çox sıravi bir mədəniyyətdir. Bu belə odur da, bunu demək istəyirəm. Bax, ora gətirmək də ki, eləyə bilərik. Bəlkə bizim mədəniyyətə uyğun deyil o. Eləyə bilərik. Amma düşünürəm ki, bunun üçün bizə kifayət qədər vaxt lazımdır. Niyə vaxt lazımdır bizə? İlk növbədə adi müştəri portret sifariş verərkən, adi bir rəsm əsəri sifariş verərkən, yəni fərqli çeşidləri var da. Peyzaj var, natürmort var, fərqli maraqlı tərzdə əsərlər var. Niyə sadəcə portret? Çünki bizim xalq qismən düşünürəm ki, biraz egoistdir. Daim divarda öz şəkillərini görmək istəyirlər. Və buna görə də daim portret sifariş verirlər və Azərbaycanda sən rəssamsansa və portret janrında əsərlər çəkə bilmirsənsə, bir müddət pul qazana bilməyəcəksən. Bu acı bir reallıqdır. Amma məsələn Avropada belə deyil. Amerikada statistika bunu göstərir ki, müştəri rəssama sifariş verərkən portret yox, öz itlərinin, ev heyvanlarının şəklinə sifariş verir. Yəni bu belə. Avropada ümumiyyətlə qərb ölkələrində adi istifadə açmaq üçün də belə çəkdir. Hədiyyəli. Sadəcə məsəl üçün mənim bu ev heyvanım var, onun şəklini çəkdirmək istəyirəm, hədiyyə eləyəcəm. Başqa bir şəxsə. Bizdə o tip şeylər yoxdur. Ən azından onu qoyuram kənara. Çox möhtəşəm şəkildə peyzaj, sənət əsərləri var, rəsm əsərləri var. Onlardan sifariş verə bilərlər. Eləyənlər var, amma çox azdır. Əksəriyyət portret sifariş verir. Bu mədəniyyəti burada formalaşdırmaq olar. Sadəcə olaraq bizdə mentaldan qalma biraz çürük düşüncələr var. Mental qəliblərimiz var. Mental qəliblərimiz var, bəli. Rəssamlığa bir növ ciddi yanaşmırlar. Yəni rəssamlıq akademiyasında oxuyan bir tələbə belə olsa, yenə də inamsızcasına oxuyur. Əksəriyyəti bu bir acı reallıqdır. Üzr istəyirəm sözünüzdən. Bildiyim qədərilə orada dini məsələ də rol var. Biz qınaya bilərlər baxanlar. Bildiyim qədərilə, yəni əmin deyiləm. Ki olmaz filan belə bildiyim qədər belə bir məsələlər olmalıdır. O da biraz konfliktli məsələdir. Portret çəkmək mümkün. İstəmirsən ki, ümumiyyətlə deyirəm ki, yəni bildiyim qədərilə mental qəliblər məsələsini dediniz, ona görə deyirəm. Amma elə şeylərə fikir verməyə ehtiyac yoxdur. Mən tövsiyə edirəm ki, yox, təsir baxımından ola bilər də olsun da, ona görə deyirəm. O aspektdən bilirəm. Yox, yaxşı bir yerə toxunuz əslində. Çünki bizim tələbələrin əksəriyyəti də bir də görsən gəlir mən portret çəkmək istəyirəm mənim, amma bilirəm ki, portret günahdır. Portret çəkmək. Necə eləyim ki, mən portret çəkim? Yəni belə şeylərə fikir vermək lazım deyil. Düşünürəm ki, o qədər böyük bir Allah belə xırda şeylərə fikir verməz. Mən də çox belə detallara girmək istəmirəm, amma mənim də bəzi məlumatlarım var, nə yox, necədir. İstəsəz siz toxuna bilərsiniz. Mən üslubum deyil o baxımdan. Amma mən belə bir sual vermək istəyirəm. Sualın içərisində biraz propaganda olmasın da, amma bizdə Rəssamlıq Akademiyası var bir dənə. İndi buradan bildiyim qədərilə nə qədər tələbəsi var da. Bunlar hər ildə məzunlar filan. Bunların aqibəti. Mən əslində bayaqların qazanc filan məsələsi sualını ona görə verirdim ki, təhsildə biri var, hobbi kimi elə belə getdim 3 ay, 5 ay kursda öyrəndim özüm üçün. Qazanaram, qazanmaram başqa bir şeydir, peşəkar fəaliyyət kimi. Birinci sualımı belə vermək istəyirəm ki, bir insan qərar verdi, mən rəssam olacağam. Bu mütləq getməlidirmi ora? Rəssamlıq Akademiyasında olmalıdım, çünki bu standart sahə deyil də. Bunu hər hansı bir kursdan, akademiya ilə təbii ki, səviyyəli və səliqəli yerdə öyrənə bilərmi? Bu birinci sualımdır. Yəni burada bir söhbət Azərbaycandan getmirdi, olsun başqa bir yerdə getsin akademiyada. Avantajı nədir? İndi network falan tərəflərini çıxsaq da təbii ki, üstünlüklərini çıxsaq. Bu sual budur və ikinci sual da budur ki, bunun məntiqi davam olaraq Azərbaycanda bunu formalaşdıran elə bir yer varmı, elə bir mexanizm varmı ki, baxan adamlar desin ki, mən bura daxil olacağam, mən yaxşı formalaşa biləcəm, öyrənə biləcəm detalları. Yoxsa bu insanın fərdlərə bağlı bir məsələdirmi? Çox gözəl sualdır, çox maraqlı bir sualdır.
bir növ fərdlərə bağlı bir məsələdir. Ən çox burada əhəmiyyət daşıyan faktor ailə faktorudur. Çünki bir ailə öz övladının deyəlim ki, Rəssamlıq Akademiyasına qəbul olmağını istəyir. Zaten ora qəbul olmaq istəyən tələbə belə, həmin şagird trend kimi, yoxsa bu bir növ trend kimi, bir növ varmı bir özəlliyi bunu yoxsa? Öz şəxsi seçimlərini sadəcə uşağa təlqin edirlər. Zaten o uşağın da o qədər böyük qərar vermə bir mexanizması yoxdur ki, mən 4 il gedib akademiyada oxuyacağam, sonra böyük bir rəssam olacağam. Yəni bu fikir ilk növbədə səndə uşaqlıqdan formalaşmalıdır. Necə ki, mən gözümü açanda mən həmişə deyirdim ki, mən böyük rəssam olacağam, mən böyük rəssam olacağam və onun üzərində də hal-hazırda dayanmadan çalışıram. Bu mənim məqsədim oldu. Siz oxumamısınız? Mən oxumamışam. Bəli. Rəssam statusdur da belə deyək də. O bir növ statusdur. Bir növ statusdur. Əslində təhsil vacib deyil. Oxumağın avantajı varmı? Var. Dediyiniz kimi, bəli, network. Bir də uşaqlarda, tələbələrdə akademik vərdiş formalaşır. Akademik vərdiş formalaşdırdısa, akademik vərdiş, yəni belə deyim, biri var həvəskar rəssamlıq, biri var akademik rəssamlıq. Akademik rəssamlıqda artıq sən akademik bir branş almaq üçün müəyyən bir etabı keçməlisən. Müəyyən vərdişlər formalaşdırmalısan. Bunu rəssamlıq akademiyasına getmədən formalaşdırmaq olarmı? Olar. Öz üzərində işləməklə. Yəni, burada sadəcə bir fərq var. Bu mənim subyektiv yanaşmamdır, doğru olduğuna inanıram. Diplom. Başqa bir əhəmiyyəti yoxdur. O diplomun da xüsusi bir... Bu sahə üçün keçərli deyil. Zaten düşünürəm ki, heç bir universitetin diplomu bir çox yerlər üçün keçərli deyil. Sadəcə status məsələsidir. Mənim diplomum var, mən falan yerdə işə düzələcəm və s. Tamam, oxuyub düzələ bilərsən, bir müəllim kimi, rəsm müəllimi olaraq bir məktəbə işə düzələ bilərsən və yaxud da biraz yaxşı rəssam olsan, universitetdə müəllim kimi işə düzələ bilərsən. Amma sənin məqsədin bu olmalıdır. Mən belə düşünürəm. Hər halda bir inkişaf eləyirik də, nəsə etməyə çalışırıq. Bəs konkret elə bir mərkəz varmı ki, biz deyək ki, hə, bax, belə bir yer var? Sırf elə bir yer Azərbaycan... Və belə bir mexanizm olmalıdır, buna ehtiyac var. Biz onu axtaraq. Onu desəm, reklam kimi çıxsa da... Yox, rahat olun, problem yoxdur. Ha, nədir də, o fərq nədir, mexanizm nədir? Məsələn, biz bir rəsm həvəskarının ilk növbədə marağına baxırıq. Baxırıq ki, bu adam portret öyrənmək istəyir. Yəni, çox böyük həvəsi var portretə. Və üstündə dayanır ki, mən portretdən gəlir əldə edəcəm. Baxırıq ki, ilk növbədə bu istək bu adamda var. Bu əzm var. Bunu istəyir və eləyəcək. Biz ona müəyyən bir vaxt təqdim edirik. Bu 3 ayda ola bilər, 5 ayda ola bilər. Baxır həmin şəxsin praktikasına, baxır həmin şəxsin skilllərinə. 3-5 ay ərzində biz portreti tədris eləyəndən sonra həmçinin necə satış eləmək olar, sən müştəriyə necə çıxa bilərsən, müştərini necə özünə cəlb edə bilərsən. Bunların hamısını biz öyrədirik. Biz 100% bildiklərimizin... Necə öyrədirsən, nə edirsən ona, nə, məsəl üçün, praktik olaraq da edirsən, praktiki şəkildə, nəzəri şəkildə, daimi şəkildə biz onlarla workshoplar keçiririk, masterclasslar. Təcrübənizi aşırırsınız da? Təcrübəmiz, yəni mənim özümə məxsus belə bir deyimim var ki, bütün tələbələrə qarşı 100% bildiyimi 110%-ni mən sizdən bölüşürəm. Çünki zaten bilirəm ki, bu dediyim sirli nöqtələri belə gedib hər kəs icra eləyə bilməyəcək. 10% bunu eləyəcək. Və 10% də ora layiq olan insanlardır ki, oradan pul qazanır. Mən belə bir çarpaz sual vermək istəyirəm. Siz bu ayaqların başlanğıcda dediniz ki, mən özünüzdən də dediniz ki, uşaqlıqdan başlayıb, amma bu istedad deyil, bunu özümüz də öyrənə bilərik. Onda belə sual yaranır ki, məsələn, məncə burada çox mexanizmlər var da, bizim böyümə şəraitimiz, mühitimiz çox yaxşı təsir göstərir, amma hamımızda mən ona inanıram ki, hamımızda bir yaradıcılıq bacarığı var, müxtəlif formalarda da. Və siz də onu təsdiqləyirsiniz ki, öyrənə bilərik də. İndi burada maraq məsələləri var. Onda yaxşı necə olur ki, bu axı rəssamların, peşəkar adamların, o sahədə olan adamları görsən ki, bu kökdən gəlib də. Kökdən dediyim, yəni uşaqlıqdan maraq olur, fərqlənibdir. Bu necə olur? Yəni bu məsələn sizin özünüz dediniz ki, təsdiqlədiniz ki, mənim ailəmdə və ümumiyyətlə qohumlarda olub da belə bir şey. Demək burada hardasa bir görməmisiniz hardansa, görmüsünüz hardansa? Yoxsa o da uyğun. Demək sizdən gələn nəsə var da, o ötürülür axı o var. Mən belə düşünürəm. Zaten Pablo Picasso'nun bu deyim haqqında bir sözü var ki, hər uşaq rəssam olaraq doğulur. Məsələ rəssam olaraq qalmaqdadır. Demək hamımızda bacarıq var əslində. Hamımız doğulanda zaten böyük potensialla, böyük yaradıcılıqla doğuluruq. Sadəcə maraqlar bizim istiqamətimizi dəyişir. Biri musiqiyə maraq göstərir, biri rəssamlığa maraq göstərir.
Təbii ki, rəssamlıqda uzun müddət məşğul olduqdan sonra, yəni bu həvəs, bu əzm, bu iradə səndə olduqdan sonra bu çevrilir intuisiya qabiliyyətinə. İntuisiya da bir növ database-dir. Səndə formalaşır və sən artıq hər şeyi hissiyatla eləməyə başlayırsan. Məsələn, rəssamlıqda, rəngkarlıqda belə bir qanun var ki, məsələn, deyim, sarı ilə mavi rəngi qarışdırdıqda bizə yaşıl verir. Qara ilə sarını qarışdırdıqda bizə yaşıl rəng verir. Amma bir müddətdən sonra artıq biz bunlara baxmırıq. Sadəcə hissiyatla. Fırçanı götürürük, başlayırıq çəkməyə. Super. Mənə maraqlıdır. Bax, indiki suala cavabda da dediniz onu. Professional olaraq yanaşmıram, hobbi olaraq yanaşıram. Başqa işlə məşğulam. Lap özümdən götürüm də. Bir rəssamlıq bacarığı mənim fəaliyyətimi necə stimullaşdıra bilər, necə təsir eləyir? Təbii ki, deyirik, aqressiyanı azaltdı, stresi azaltdı. Bundan əlavə mənim işimə adətən deyirlər ki, yaradıcı məşğul insan sənin işinə təsir və səni inkişaf etdirir. Həqiqətənmi belə olur yəni? Bəli, həqiqətən. Yəni bu hətta elmi təsdiq olunmuş bir faktdır ki, sənət, rəssamlıq, yaradıcılıq insan beynində neyron şəbəkələrinin gücünü daha da artırır. Yəni sən əgər bir rəssamsansa, sən fərqli bir sahə ilə məşğulsansa, deyim, satışla məşğulsansa, sən satışı daha kreativ şəkildə icra edəcəksən. Və ya da sən rəssamsansa, rəssamlıqla məşğul olubsansa, bu yaradıcılıq səndə varsa, buna maraq varsa, deyəm ki, başqa hər hansı bir bizneslə məşğul olursansa, yenə də biznesi daha kreativ, daha maraqlı şəkildə edəcəksən. Necə ki, bugün qrafik dizaynerlərin, memarların hamısı rəssamlığa ehtiyacı. Super. Mən elə bura gəlmək istəyirdim ki, bax elə bu sahənin adamları hansı prosesləri bilməsi lazımdır. Yəni məsələn bax memarlıq, qrafik, bir çox sahələr var da, belə saya bilərik də. UX-i qata bilərik bura yoxsa UX dizayner qata bilərik də. Hə. Bunlar bu adamlar belə gəlib rəssamlığı öyrənsələr, işində daha uğurlu olacaqlar. Çünki məsələn mən o qədər görmüşəm ki, məsəl üçün baxırsan ki, eyni təhsil alıblar. Bizdə də olub da, biz tədris vermişik, məsələn, qrafik dizaynda. Amma burada yaradıcılıq daha çoxdur, daha yaxşıdır. Məsələn, texniki tərəf deyil də. Deməli, o sahənin insanları da kökdə rəssamlıq gəlsə daha yaxşı olur da. Mütləq ki, çünki ətrafında tanıdığım bütün qrafik dizaynerlər, bütün memarların əksəriyyəti 50% rəssamlığı bilən şəxslərdir, 50% yox. 50% bilən şəxslər həmişə digər şəxsləri üstələyir. Çünki zaten bu öyrənilə bilən bir şeydir. Biz kompüter başında oturub bir qrafik dizayn öyrəndiyimiz zaman hər hansı bir 3D, 3D Max öyrənirik və s. hər hansı bir proqramlaşdırmanı öyrənə bilirik rahatlıq şəkildə. Amma bizdə rəssamlıq olsa, biz ora yaradıcılığımızı qatmalıyıq. Yaradıcılığımızı qatdığımız təqdirdə daha kreativ işlər ortaya çıxarır ki, necə ki, bugün bütün məşhur olan o binalar, bütün məşhur mülklər, hamısı kreativ dizaynerlərin, memarların əlindən çıxmış nümunə. Okay, super. Onda belə çıxır ki, yəni artıq seçim yox, o insanlar üçün də, karyeralar üçün də zərurətdir. Adətən insanlar necədir? İndi biz bunun qarşısını kəsə bilmirik, etik olmur da. Adam deyir ki, gedim bir ilə öyrənim, olum memar dizaynerdir. Amma baxırsan ki, yox da bu yaradıcılıq işidir də, çox müəyyən mənada mütləq ki, lazım olur. Çünki bizdə tələbələr gəlir, bir də görürsünüz, qrafik dizaynı öyrənmə aşamasındadılar hələ ki, memarlığı öyrənirlər və yaxud memarlıqda oxuyurlar. Və gəlib paralel olaraq rəssamlıqla məşğul olurlar. Çünki hamısı yeşilliklə deyir ki, bizə rəssamlıq lazımdır. Super. Və buna görə təşəkkür edirəm. Deməli, o artıq o da zərurətdir də. Bəs yaxşı, o qəbildən neçə sahə saya bilərik ki, məsələn, adi birində süni intellekt də var da. Məsələn, mənə çox düşündürür ki, texniki sahələrdə bunlar, database dediniz, data analitika, machine learning. Bunlar üçün də yəni hardasa bir təsir mexanizması varmı onu icra edən insanlar üçün, yoxsa icra edəcək insanlar üçün, yoxsa yox? Hər hansı bir mexanizma olsa belə, yaradıcılıq tərəfindən deyək, təbii ki, rəssamlıq. Yəni əlbəttə ki, insan faktoru birinci dərəcəlidir. Yəni süni intellekt yaradıcılıq tərəfindən deyirəm də. Yaradıcı olmalıdırmı yəni? Süni intellekt nəzərdə tutursunuz. Onu yaradan insandır da. Yox, təbii ki, süni intellekt nə qədər yaradıcı olsa da, yenə də o emosiyaları ötürə bilməz. Mümkün deyil. Tamam, okey, əla. İndi İsmət bəy, sizin toxunmaq istədiyiniz Azərbaycan üçün gördüyünüz mütəxəssis olaraq hansı kritik nöqtələr var ki, deyək ki, bax bunları diqqət eləsək, bu sahə inkişaf eləyəcək. Nə var orada? Birinci kökdən başlamalıyıq. Kök dediyimiz. Yəni valideynlərə məsləhətim ola bilər ki, böyüklərə məsləhətim ola bilər ki,
öz övladlarını demotivasiya etməsinlər. Çünki NASA-nın belə bir araşdırması var, NASA şirkətinin. 500-dən çox səhv eləmirəmsə, əməkdaş üzərində araşdırma aparırlar. 7-dən 70-ə, bütün yaş kateqoriyalarına aid. Və onların yaradıcılıq səviyyəsini yoxlamaq üçün. Yaradıcılıq səviyyəsini niyə yoxlayırdılar? Çünki onlar yaradıcı bir insanları işə qəbul etmək istəyirdilər. Və belə bir statistika ortaya çıxdı ki, ən yaradıcı insanlar 5-6 yaşlı uşaqlardır ki, bunlarda yaradıcılıq səviyyəsi 98%-dir. Artıq 15 yaşı keçəndən sonra bu yaradıcılıq səviyyəsi düşür 60%-ə, artıq 20 yaşı keçəndən sonra yaradıcılıq səviyyəsi düşür 30%-ə. Yəni bu nə deməkdir? Əslində bizim məqsədimiz yaradıcı olmaq deyil, yenidən yaradıcı olmaqdır. Zaten yaradıcı olaraq doğuluruq. Və o uşaq götürüb bir qələmi və yaxud da bir fırçanı bir vərəq üzərində kəskin şəkildə, böyük həvəslə iş görürsə və gətirib göstərir ki, bax səni çəkmişəm, ata, ana, burada ağacdır. Əslində o öz yaradıcılığını nümayiş etdirir. Çünki onda heç bir qorxu yoxdur, onda heç bir uğursuzluq hissi yoxdur ki, başqaları nə deyər, başqaları nə fikirləşər. Bu təbii olaraq doğulur. Amma çox təəssüflər olsun ki, valideynlər bu sənlik iş deyil, bu işi görmə, götür kənara qoy o fırçanı, qələmi, başqa bir işlə məşğul ol, kitab oxu. Kimi sözlər uşağın o qədər beyninə proqramlaşdırılır ki, artıq uşaq onunla məşğul olmaq istəmir. Böyük bir yaradıcılığın bir növ potensialının üzərinə örtür. İlk növbədə məsləhətim valideynlərə bu olardı. Çünki zaten bir müddətdən sonra uşaq özünü dərk edəndən sonra özü qərar verəcək, mən kim olmaq istəyirəm, mən nə olmaq istəyirəm. Çünki dəfələrlə şahid olmuşam, bir valideyn uşağının idmançı olmağını istəyir və onu illərlə idmana qoyur. İdmanla məşğul olur, amma bir müddətdən sonra uşaq qəfildən qərarını dəyişir ki, mən idmançı olmaq istəmirəm, mən bunu sevmirəm, bu mənim sahəm deyil, mən rəssam olmaq istəyirəm. Və yenə də qarşısına əngəl qoyurlar ki, sən rəssam olmalısan. Rəssamlıqda pul var. Hətta belə bir maraqlı bir hadisə də danışa bilərəm ki, bu yaxınlarda bir sərgidəydim. Sərgidə uşaqlara yaxınlaşıram, onlardan soruşuram ki, niyə rəssam olmaq istəyirsən? Və yaxud da əsərlərini mənə göstərirlər, rəy bildirirəm onlara. Balaca uşaqlardan birindən sual verdim ki, rəssam olmaq istəyirsən? Dedi, hə, çox böyük rəssam olmaq istəyirəm. Dedim, bəs nədir problem? Mamam deyir ki, rəssamlıqda pul yoxdur. Ona görə də rəssam olmaq istəmirəm. Artıq o təhtər şuurundan yeriyir və o uşaq həqiqətən elə fikirləşəcək. Mən də illərdir bu işin içərisindəyəm, karyera ilə məşğulam. Amma buna rəğmən mən də açıq elə düşünürdüm. Məndə də bir fikir var idi. Düz deyil, biz bir növ bəzən elə olur ki, mümkünsüz olan şeyi mümkünə çeviririk də. Bax dediyim kimi də performansı çevirmək, yaxşı gəlirlər qazanmaq, amma bu hamını əhatə eləyə bilməz də. Bazar məsələn bir limitlik var. Amma bu elə bir sahədir ki, burada bir limitsizlik etmək olar, amma gedir bir yerdə iqtisadiyyata dayanır, insanların psixologiyası bayaqdan danışmışım onlar. Mən o insanlar ona görə qınamıram ki, orada yaxşı təbliğat getməlidir ki, onun əslində faydasını düşünsünlər də insanlar başa düşürsünüz. Əslində biz bunu uşaqlıqdan nə olur, amma rəsmi necə baxırıq boş-boşuna, məsələn kurslara qoyurlar. Necə yanaşırlar? Prosta elə belə getsin də öz üçün. Bildiniz necə? Bu yanaşmanı dəyişmək lazım. Bu yanaşmanı dəyişmək üçün də sizin kimi insanların təbliğat, maarifləndirməsi çox olmalıdır ki, həqiqətən də, yəni ciddən ki, o artmalıdır. Yəni sizin kimi adi bir sahədən özü də marketinqdən bilirsiniz də, görürsünüz sahəni inkişaf etmək üçün edirlər. Sözü bir yerə qoyurlar, orada paslaşırlar bir-birlərindən, o çıxır, bu çıxır, enşir, hop, o məsələ çıxdı ortaya da. Yəni bu sadə bir primitiv qaydadır marketinqdə ki, sizin kimi insanlar etməsi lazımdır ki, bunu çox etməsi lazımdır. Məsələn, biz eləyik ki, biz hər sahədən edirik deyə, bir sahədən etmirik, yaxud götürüb biz də fokuslanırıq ora. Amma məsələn, siz öz sahənizdə, mən bunu sizdən görüşəndə də demişdim ki, etməyiniz lazımdır, edə bilərsiniz. Elə olanda çox fikirlər dəyişəcək, başa düşürsünüz. Çətin o bir neçə nəfər çıxıb, mən əslində bayaqdan ona reklam məsələsini niyə vurğuluyurdum? Bu məsələyə görə vurğuluyurdum. Çünki reklam olmasın, deyək ki, adamlar yenə qazanacaq da, yəni başqa formalarda ilə, o ağız marketinqdə İsmət deyəcək ki, çox yaxşıdır, filan kəs yaxşıdır, belə formalayacaq, rahat olacaq, sifarişlər gələcək, pulunu qazanacaq. Amma təbliğat ona görə lazımdır ki, o mədəniyyət kimi formalaşsın. Yəni o baxımdan lazımdır. Ona görə mən o insanları o baxımdan da qınamıram. İndi təməldə dedik bu var. Bu ki, bunu biz görürük. Başqa nələr var və nəyi dəyişməliyik, inkişaf etdirmək üçün nələr görürsüz? Başqa, yəni bir şəxs rəssamlıqla məşğul olmaq istəsə belə, yenə də qorxuları onu qoymur. Dediyiniz ki, bu təbliğat olmalıdır. Bəli, buna razıyam, olmalıdır. Amma yoxdur.
Təbliğatı çox eləyən yoxdur. İnsanlar qorxurlar ki, rəssamlıqda belə də bir tələbat yoxdur. Sən birincisi belə bir deyim var ki, mal varsa alıcısı da tapılar. Sən birinci məhsul ortaya çıxar, mal ortaya çıxarsan, özündə bir dəyər yarat. Yox, amma bir şey var da, üzr istəyirəm, sözü keçirəm. Təbliğat yalnız nəyisə qazanmaq üçün deyil. Təbliğat ona görədir ki, yəni məsəl üçün mən deyək ki, karyeranın savadlığı, maarifləndirməsini, mədəniyyətini formalaşdırıram. Bu şeylə bağlı bir şeydir ki, bunu kimsə gətirib mənə pul verəcək. Mən öz sahəmdəyəm və bilirəm o ki, bunun təbliğatını aparım. Bu çox normal bir şeydir. Yəni hər şey təbliğat elədiyimiz şeydən pul qazanası deyilik ki, onu demək istəyirəm. Yox, məsələ orasıdır ki, onun arxasında bir qazanc yoxdursa, o təbliğatı da eləməyəcək. O heç, təbii ki, professional ya olması lazımdır, ya hobbi kimidir. Mən bunu nəzərdə tuturam ki, yəni hobbi kimi o qədər də qəliz bir məsələ deyil. Çox qısa bir zamanda belə hobbi kimi bir şəxs rəssamlıqla məşğul ola bilər. O qədər fərqli tərzləri var ki, götür fırçanı, istədiyin kimi rəngləri qarışdır. Azad şəkildə. Sənət könül qəlb məsələsidir. İstədiyin kimi, görmək istədiyin kimi götür rənglə. Amma peşəkar səviyyədə məşğul olmaq üçün artıq müəyyən etapları keçmək məcburiyyətindədir insan. Əslində indi bax siz danışa-danışa ağlıma gəlir eskizdir. Sonra bu şeylər var idi. Kata. Yox. Molla Nəsrəddin jurnalı. Orada olan miniatürlər onun adı. Adı yadımdan çıxdı. Rəssamlıqda ümumiyyətlə janr karikaturalar, hə. Bunun üçün belə, yəni ki, rəssamlıq bacarığı lazımdır da. Yəni görürsüz əslində düşünəndə görün nə qədər sahəni əhatə edir. Eskiz, modelyer, dizaynerlər, görürsüz nə qədər çıxdı ortaya. O baxımdan, yəni həqiqətən də sahənin inkişaf etməsi, təbliğatın yaxşı olması üçün mütləq də zərurətdir. Yaxşı İsmət bəy, sizin və ya indi bu rəssamlar, rəssam olmaq istəyən şəxslər üçün söyləmək istədiyiniz hər hansı bir məqam varmı? Yəni konkret olaraq ki, bunları icra eləsələr, tövsiyələriniz, məsləhətləriniz nələrdir? Əslində çox məsləhətim var. Danış bitməz. Amma ilk bu məsləhəti vermək istəyirəm ki, düşünməklərinə ehtiyac yoxdur nəyisə. Fırçanı götürsünlər, qələmi götürsünlər, başlasınlar. Yəni başlamaq üçün mükəmməl olmağa ehtiyac yoxdur, amma mükəmməl olmaq üçün başlamaq lazımdır. İnsanlar fikirləşirlər ki, yaxşı malbertim olsa, yaxşı kətanım olsa, yaxşı keyfiyyətli boyalarım olsa oturub başlayaram. İnan ki, olsa belə başlamayacaqsan. Sən bir qələmlə belə oturub rəsm çəkməlisən, oturub eskizlər çəkməlisən. Oturub qəlimlə işlər görməlisən. Fərqi yoxdur. Qarşında stəkan olsun, qarşında TV olsun, hər hansı bir telefon olsun, hər hansı bir cisim olsun. Götür onu sadəcə çək. Yəni hər hansı bir qaydaya əməl etməyə çalışma. Çünki mənə görə sənətdə bir qanun yoxdur. Mən istədiyim kimi onu tətbiq edirəm. İstədiyim kimi ərsəyə gətirirəm. Zaten sənətin də mahiyyəti bundan ibarətdir. Hər kəs məndə olan ürəkdən və ya səndə olan ürəkdən, səndə olan beyindən başqa bir şəxsdə yoxdur. Hər kəs fərqli düşüncəyə sahibdir, individualdır. Və bu sənin üçün bir avantajdır. Sən öz yaradıcılığını bu yöndən təqdim edə bilərsən. Məsləhətim odur ki, Mark Twain Twainin belə bir sözü var ki, uğurun ən böyük sirri ilə başlamaqdır. Sadəcə başlasınlar, ardını fikirləşməsinlər, nəticəyə fokuslanmasınlar, prosesə fokuslansınlar. Necə eləyə bilərəm ki, sabah bugündən daha yaxşı bacarığa sahib olun. Süper. Bizim formatımızda belə bir məsələ var. Şəxs öz hər hansı bir ideoloji cəhətdən, öz ideologiyası baxımından və ya auditoriyaya, insanlara çatdırmaq istədiyi hər hansı bir mesaj varsa, bu rəssamlıqda ola bilər, rəssamlıqdan kənarda ola bilər. Bu formatımıza daxildir. İstəsəz bunu bildirə bilərsiniz. Ümumi bir məsələdir. Sevirəm mən bu mövzuları. İnsanlara bunu tövsiyə edə bilərəm. Təbii ki, yaşamadığım, təcrübə eləmədiyim bir şey heç vaxt tövsiyə eləmirəm. Yaşadığım şeylərdən tövsiyə eləyəcəm. Bir insan ilk növbədə etməli olduğu şey düşünürəm ki, özündən baş-başa qalmasıdır. Ələxüsus sən rəssamsansa. Çünki bir çox sirlər öz-özündən baş-başa qaldığın zaman ortaya çıxar. İnsanlarla çox münasibətli olmaq, çox dost tanışlarla vaxt keçirmək və yaxud da bütün günü gəzmək, fərqli işlərlə məşğul olmaq sadəcə vaxt itkisindən başqa bir şey deyil. Mən bunu düşünürəm. İnsan bir müddət özünü bir şeyə həsr eləməlidir. Başqa bir variantı yox. Əgər sən o işdə mükəmməl olmaq istəyirsənsə, lock-in, bir otağa daxil olub, qaranlıq otaqda özünlə baş-başa qalmalısan və yaxud da kitablarla vaxt keçirməlisən, öz ixtisasınla, peşənlə olmaq istədiyin insan haqqında fikirləşməlisən. Gələcəkdə özünü harda görürsənsə,
o cür rəftar eləməyə çalışmalısan, o cür davranmağa çalışmalısan. Məqsədlərini, planlarını, hər şeyini çox şəffaf şəkildə ayırd eləməlisən. Yəni məqsəd yoxdursa, hədəf yoxdursa, kim olacağını və harda olacağını bilmirsənsə, o yolun sonu yoxdur. Sən ora gedib çıxa bilməyəcəksən. Zaten bütün uğurlu insanların da hamısının yekdilliklə işlətdiyi bir ifadə var ki, bütün məqsədlərinizi yazın. Yazmaq bir möcüzədir. Və bir şeyə diqqət eləməklərini istəyərəm ki, xüsusilə rəssamların. Çünki rəssamlar biraz həssas olurlar. Rəssamlar biraz həzin bir qəlbə sahib olurlar. Bu danılmaz bir faktdır. Yumşaq olurlar. Yəni daha mərhəmətli olurlar digər insanlara nisbətən. Ətraflarına doğru insanları cəlb edir. Okey, o məşhur bir sözdür. O Jim Rohn da dediyi kimidir. 5 insan ədəd ortasındırsa. Okey, əla İsmət bəy. Çox sağ olun. Biz onsuz öncədən də tanış idik və sən deyim ki, onsuz da mən bunu başlanğıcda da dedim, sizin görüşəndə də dedim ki, mənim fikrim həqiqətən bu yanaşmaya dəyişdiniz və sizin nümunəniz çox yaxşıdır. Biz ümumiyyətlə nələrsə ilk etməliyik. Mən də öz sahəmə daxil olanda bizim sahəmizdə ancaq şəxsi inkişaf idi, təlimlər idi. Önümdə heç bir təcrübə yox idi. Özüm də onu etmişəm deyə bilirəm. O karyera, individual proses, o karyera olmalıdır. Biz onlar hamısı karyera təsiridir heç o öz yerində, amma deyim ki, individual olmalıdır. Bu yanaşması budur. Mexanik çünki təsirim də psixoloji istiqamətdədir. Ondan sonra o prosesi başlatdım, axını başlatdım və çox da uğurlu oldu. Ona görə də bir şeyə həqiqətən inanırıqsa, onu yarada bilərik və dünyada kifayət qədər də bunun nümunəsi varsa, niyə də tətbiq etməyək, niyə də yaratmayaq. Bu baxımdan sizdən razıyam. Mən bir dənə sual düşünürəm ki, hamıcım Əlbəttə ki. Orada bir dənə statistika çıxartsa, 98%-dir 6 yaşına qədər. Bəli. Sonra 15 yaşına sonra da düşür 60-a, sonra 20-yi keçdim 30. Bəli. Bu dəstəklənməyən bir uşaqdır. Yəni ailəsi tərəfindən ki, pul yoxdur və s. Bəli. Amma dəstəklənən bir uşaq ailəsi tərəfindən 20 yaşını keçəndə belə o yaradıcılıq səviyyəsini yüksək faizi saxlaya bilir. Əlbəttə ki. Məsələn, 2 rəssam götürək, deyəlim ki, biri rəssam ailəsindən doğulub, digəri rəssam ailəsindən doğulmayıb. Məsələn, özümdən misal gətirim. Mən rəssamam, heç bir rəssamlıq təhsilim yoxdur. Ailəmdə heç kim rəssam olmayıb, qohumlarımda heç kəs rəssam olmayıb. Amma bu mövqedəyəm. Amma mən rəssam ailəsindən doğulsaydım, yaradıcı bir ailədə doğulsaydım və uşaqlıqdan bu yana ailəm mənə öz yolumu getməkdə üstün bir dəstək göstərsəydim, mən hal-hazırda olduğum mövqedən düşünürəm ki, 10 qat daha yuxarıdayım.